Məktəbliləri daşıyan avtobus qəzaya düşüb, şagirdlər və valideynlər yaralanıb. Yaşayış evində güclü partlayış, 2 nəfər xəsarət alıb. Ev eşqim dağılıb gedib aybalı, qapı, pəncərə, götürüb pişvanəri zada atıb üstünə uşağın. Qayda pozan piyadalara qarşı reyd keçirilib. Salam, hər vaxtınız xeyirli olsun. Efirdə hadisə, studiyada Vüsalə Camaldır. Bu saat olan ən isti xəbərlərlə qarşınızdayıq. Elə səhər saatlarında Abşeron rayonu Qobu qəsəbəsindən paytaxt istiqamətində hərəkət eləyən 217 nömrəli tam orta məktəbin şagirdlərinin də olduğu avtobus qəzaya düşüb. Təhsil müəssisəsindən trendə verilən məlumata görə qəza zamanı nəqliyyat vasitəsində 10 şagird və bir neçə valideyn olub. Bir şagird, 2 valideyn, 14 yaşlı Mehman Əskərov, 29 yaşlı Nümunə Məmmədov, 66 yaşlı Zöhrə Əkbərova ciddi xəsarət aldıqları üçün bir saylı şəhər kliniki xəstəxanasına yerləşdirilib. Hər üç şəxs kəllə beyin travması alıb. Şagirdin vəziyyəti daha ağır olduğu üçün reanimasiya şöbəsindədir. Bir şagird və bir valideynə ilkin tibbi yardım göstərilərək evə buraxılıb. İlkin ehtimalı əsasən nəqliyyat vasitəsi valideynlərin təşəbbüsü ilə Qobu qəsəbəsindən 217 nömrəli tam orta məktəbə şagirdlərin aparılıb gətirilməsi üçün sifariş olunub. Xudat şəhərində isə fərdi yaşayış evlərindən birində güclü partlayış baş verib. Nəticədə 2 nəfər yanıq xəsarətləri alıb, onlardan birinin vəziyyəti ağır olduğundan paytaxta göndərilib. Gəlir, gedirəm qaza, baxıram, qaydıram. Nədir baxmamdan? Başım işləmir ki, orada uşaq var. Partlayış nəticəsində evdə olan 2 nəfər xəsarət alıb. Onlar dərhal Xaçmaz Mərkəzi rayon xəstəxanasına yerləşdiriliblər. Xəsarət alan 56 yaşlı Qətibə Teymurovaya boyun nahiyəsinin orta səthinin yanığı, 43 yaşlı David Əlimuradova isə bütün bədənin alov yanığı, şok diaqnozu qoyulub. Vəziyyəti ağır olan David Əlimuradov paytaxt xəstəxanalarından birinə yola salınıb. Qətibə Teymurova isə ambulator yardımdan sonra evə buraxılıb. Qaz çoxalıb, uşağım boğulurdu, durğuzum tıqqıldatdım qapını ki, dur ginən bala işə gedirsən, simenə getməli idi. Durub görüb ki, boğulur, ürək darıxır, sığılır, yandırım, ispiş gətsin çalıb, öz adı şaş qalqanı. O anda ev eşqim dağılıb gedib aybala, qapı, pəncərə, götürüb pişvanəri zada atıb üstünə uşağın, alışıb yanıb aybala, gücünə çıxdı oradan. Hadisəyə səbəb qaz sızması göstərilir. Partlayışın gücü böyük olduğundan 2 mərtəbəli yaşayış evinə və qonşuluqdakı mənzillərə ziyan dəyib. Faktla bağlı araşdırma aparılır. Göründüyü kimi doğrudan da xoşa gəlməzlər yaşanıb və bu barədə xəbərlərimiz elə bunlarla yekunlaşmır. Şəkidə 28 yaşlı qadın ehtiyatsızlıq nəticəsində xəsarət alıb gecə saatlarında. Şəki rayon mərkəzi xəstəxanasında bıçaq yarası ilə şəhər Çalğıbulaq küçəsində yaşayan Təranə Süleymanova daxil olub. Müayinə zamanı xəstəyə qarın boşluğunun sağ aşağı pay hissəsinin kəsilmiş-deşilmiş yarası diaqnozu qoyulub. Süleymanova ehtiyatsızlıqdan xəsarət aldığını deyib. Onun sözlərinə görə evdə övladı yıxılan zaman onu tutmaq istəyib və bu zaman əlindəki bıçaq qarının nahiyəsinə batıb, faktla bağlı araşdırma aparılır. Şəkidən 40 yaşlı qadın döyülüb. Kişkənd sakini Mətanət Nəbiyeva müxtəlif dərəcəli bədən xəsarətləri ilə rayon mərkəzi xəstəxanasına daxil olub. Müayinə zamanı ona başın küt travması və sağ təpə nahiyəsinin dəriyəaltı hematoması diaqnozu qoyulub. Xəstəxanadan verilən məlumata görə Nəbiyeva baldızları tərəfindən döyüldüyünü deyib, faktla bağlı araşdırmalara başlanılıb. Zaqatala polisi isə yol hərəkəti qaydalarını kobud şəkildə pozan və keçiddən istifadə eləməyən piyadalara qarşı nəzarəti gücləndirib, bu məqsədlə keçirilən təhlükəsizlik tədbirlərində qaydaları pozanlar cərmələniblər. Bir dəqiqə. Bax, burada keçmək olmaz, saqal. Piyada keçir, yeraltı keçir, bax, oradan istifadə eləməsən. Qoyduğa da təhlükəli dönəmsən. Sürücüləri də olmaz buradan keçmək. Xahiş edirəm, atmanınızı gedirin. Yaxınlaşın. Zaqatala rayon polis şöbəsinin dövlət yol polisi bölməsi əməkdaşları yeraltı və yerüstü keçiddən istifadə etməyən piyadalara qarşı reyd keçirib.
Qaydaları pozan piyadalar barədə inzibati tənbih tədbirlər görülüb və cərimə olunublar. Nəqliyyatın ən sıx hərəkət etdiyi ərazidə keçidin inşa edilməsində əsas məqsəd yol nəqliyyat hadisələrinin qarşısını almaq olsa da, hələ də yolun hərəkət hissəsindən keçən piyadalar var. Beləliklə də həm özlərini, həm də sürücüləri təhlükəyə atırlar. Həm qaza törənməsin, həm öz canın üçün, həm şoferin canı üçün əlbəttə lazımdır. Hamı istifadə eləsə daha yaxşı olar keçidlərdən. Çünki kimsənin canı yanmaz, kimsənin gözü yaşlı qalmaz. Məncə bu daha əhəmiyyətlidir, hamı istifadə eləmək lazımdır. Normalda hər zaman deyəmək ki, piyada keçidindən istifadə edirik. Yəni, yəqin ki, cəmaat üçün bu əhəmiyyətli bir şeydir ki, yəni, piyada keçidindən istifadə eləmək mütləq lazımdır. Bu küçəni keçib hər hansı bir hadisə baş verərsə, həm sürücü, onun ailəsi, həm piyada və onun ailəsi, kimsə ailəsi gözü yaşlı qala bilər, kiminsə həyatına son qoyula bilər. Çox gözəl təşəbbüsdür. Rayon polis şöbəsinin dövlət yol polisi bölməsi sözü gedən ərazidə vaxtaşırı maarifləndirici tədbirlər həyata keçirir. Hər bir piyada bilməlidir ki, yəni piyada keçidindən istifadə olunmalıdır. İstəyir yeraltı keçid olsun, istəyir yerüstü keçid olsun. Əks halda onlar İnzibati Xətalar Məcəlləsinin 338.1-ci maddəsi ilə 20 manat məbləğində cərimə olunacaqlar. Qeyd edək ki, Zaqatalada bir müddət öncə tikilib istifadəyə verilən 4 giriş və çıxışdan ibarət olan yeraltı piyada keçidinin uzunluğu 130 metrə çatır. Piyadaların hərəkəti üçün hər cür şərait yaradılan yeraltı keçid nəqliyyatın hərəkətini asanlaşdırmağa hesablanıb. Davam edək. Gürcüstandan gələn Azərbaycan vətəndaşının idarə etdiyi VAZ 21044 markalı avtomobilə qırmızı körpü gömrük postunda baxış keçirilib. Əvvəlcə şifahi sorğu sual zamanı sürücü nəqliyyat vasitəsində gömrük nəzarətinə mütləq bəyan edilməli hər hansı bir predmetin olmadığını bildirib, lakin yoxlama zamanı avtomobilin salonunda sol karnizlərin içərisində xüsusi düzəldilən gizli saxlanç yerində 2320 ədəd pirotexniki vasitə aşkar olunub, faktla bağlı araşdırmalara başlanılıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin bioloji müxtəlifliyin qorunması və xüsusi mühafizə olunan təbiət ərazilərinin inkişafı departamentinin əməkdaşları isə Bilasuvar rayonunun Platina adlanan ərazisində icazəsiz ova cəhd edən şəxsləri saxlayıblar. Brakonyerlərin Bakı şəhər sakinləri Cənnət Zamanov, Ruhi Hüseynov və Zərdəb rayon sakini Cavid Sadıqov olduğu müəyyən edilib, onlardan ov tüfəngləri götürülüb. Faktla bağlı brakonyerlər barəsində akt protokol tərtib olunub, onlara ümumilikdə 3000 manat məbləğində cərimə tətbiq edilib. Respublikanın daxili işlər orqanları tərəfindən ötən gün ərzində 121 cinayət faktı qeyd alınıb, onların da 18-i isti izlərlə açılıb. Əvvəlki dövrlərdən bağlı qalan 18 cinayətin açılması təmin olunub. Axtarışda olduğuna görə ümumilikdə 25 nəfər, o cümlədən borculu şəxs qismində axtarışda olan 13 nəfər saxlanılaraq aidiyyət üzrə təhvil verilib. Respublikanın avtomobil yollarında baş verən qəzalara gəlincə 4 belə hadisə baş verib, nəticədə 3 nəfər ölüb. 3 nəfər isə xəsarət alıb. Daxili işlər orqanları əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotiklərlə əlaqəli 4 fakt müəyyən edilib, cinayət törətməkdə şübhəli bilinən 21 nəfər isə saxlanılıb və ədalətə təslim edilib. Belə, hadisənin bu dəfəki buraxılışında çatdıracaqlarımız bunlardan ibarət idi. Buraxılışımız sona yetsə də fəaliyyətimiz davam edir. Bu da o deməkdir ki, yenə də ən isti olaylardan, ən xoşu gəlməz hadisələr barədə xəbərlərdən elə hadisədə hali olacaqsınız. Odur ki, diqqətiniz, gözünüz bizdə olsun. Saat 10-15.30-a dək sağolaşıram sizinlə. Yenidən görüşməyimi dilə deyirəm. Salamat qalın.